güzelim sen güzelim. Ayadır iyi novadır kız güzelim sen. Teşekkür ederim. Çok sağ olun. Doğrudan da nəfəs kəsən bir ifa oldu. Çok güzel. Buyurun Çınara Hanım. Teşekkür ederim. Şuşak gibi bir sesi. Bir daha doğrudan da maşallah diyeyim. Sizin icazənizle mən fürsətdən istifadə edərkən öz musiqiçilərimə, musiqiçilərimə dərin minnətdarlığımı bildirmək istəyirəm. Onlar da sizə bir xüsusi ilham verirlər. Bəli, və onları təqdim eləmək istəyirəm. Zərb alətlərində Ramin Dadaşov, qonki Naharada Halid Babayev, piyanoçumuz Mehman Kərimov, qarmon akordeonda Pərvin Hüseynoğlu, skripkada Aysel Cəfərova, saksafonda Respublikan əməkdar artisti Eldar Zeynalov və birinci piyanoçumuz Respublikan əməkdar artisti Eldar Məmmədov. Çox sağ olun. Bir daha xoş gəlmişsiniz. Teşekkür ederim. Balacaqlı dəqiqələrə yaxınlaşırıq. Doğrudan da deyirlər, yeməyin ildiriyinə desə, deyirlər, dadı duzdadır, dünyanın dadı gözdədir, könül dünyamızın da dadı, doğrudan da bir-birinə maraqlı, dolğun musiqilərdədir, canlı ifalardadır və eyni zamanda da maraqlı söhbətlərdədir. Hal-hazırda əlimdə dəyərli professorumuzun müdriklər bunları deməyib. Əmin sizdə dəqiqliyinə deməyiblər, nizam edinlər. Əlbəttə. Bu sırf şəxsən sizin təfəkkür məhsuludur. Bu kitabdan bir neçə nümunələr hal-hazırda səsləndirmək istəyirəm. Yəni, bu həm fikir şəklində, həm də hörmətli professor, sual şəklində də qəbul edə bilərsiniz. Biz hamı çox yaxşı bilirik. Gəzməyə deyir, qərib ölkə ölməyə vətən yaxşı. Qürbət görmək üçün, vətən ölmək üçün deyir Nizam Əddin Şəmsizadə. Sətir altı deyir ya, Nizam Əddin müəllim, sözünüzü götürüm. Mənim ən böyük düşmənim rahat ölümdür. Doğrudan belə düşünürsünüz Nizam Əddin müəllim. Mənə həyatda əngəl törədən ən böyük qüvvə vicdan haqqında köhnəlmiş anlayışlar oldu. Nədir? Bəlkə... Əlbəttə, burada bu sözlərlə barışmamaq da olar. Amma məsələ burasındadır ki, əlbəttə, bayaq siz dediyiniz o məşhur bayatının o ifadəyə təsiri var. Amma müdriklər bu cür deməyib. Yəni, mən öz üslubumda demişəm. Akademik Vinogradovun belə bir fikri var ki, üslubu olmayan yazıçı qaranlıqda gəzən qara pişiyə bənzəyir, görünmür. Ona görə mən vicdan sözündən qorxuram. Eləcə də mən cəsarətlə sizin verişdə deyirəm ki, mən vətənpərvərlik sözündən də qorxuram. Bəzi adamlar bu sözlərdən, necə rusca deyək, spekulyasiya edirlər. Bu sözlərin vasitəsi ilə əslində öz pis niyyətlərinə bəraət qazandırırlar. Ona görə bu sözlərdən ehtiyat edirəm bir az. Aydındır. Nə qədər ki, sadəlöf idim, dünya maraqlı idi. Bəli. Elə ki, bücləşməyə başladım, yəni çox bilməyə başladım. Aha, elə bücləşməyə başladım. Dünya marağını itirir, hə? Çox şəkiləndə. Mən heç nə haqqında düşünməyəndə bir gənclik dövründə, 50 yaşıma qədər. Hə, çox bilmək maraqlara zaldır. Dünya hər şey maraqlıdır. Heç düşünmürdüm ki, bu dünya tərsinə fırlanır ya düzünə. İndi görürsün, şeir yazmışam ki, tərsinə baxır çaylarda sular. İndi görürüm, çox şey tərsinədir. İndi bu mənim dünyam deyil. Bax, bir bənd yadıma düşür, izazə verin deyim. Dünyanın içindən keçib gedirəm, dünyanı əynimə biçib gedirəm,
Nə dünya mənimdir, nə mən dünyanın, onu şərab kimi içib gedirəm. Dünya bizimlə, bayaq deyilmə, qoca kişi deyir, gülmək payımı qalıb, qoy gülüm. Yəni, bizim çox payımız qalıb gedirik bu dünyada. İnsan böyük arzuları dünyada qoyub gedir. Doğrudur, nə qədər yaşasında bitib tükənmir. Elə fikrinizin tam olaraq deyir, dünyada ən amansız tənhalıq. Ucalıqdır. İnsan ucaldıqca insanlardan uzaqlaşır. İnsan hənrinin hərarətindən tənhalığın sərt şaxtasına, Allahla yer arasındakı darıxma vakumuna daxil olur. İndi mən sizə bu biraz ayrı. Ucalıq bəzən şöhrət isə yaxşıdır, amma doğrudan həqiqət var bu fikirlərdə. İnsanlardan ayırır. Səyyarə xanım, yəni bu vəzifəsinə görə ucalmaq deyil. Bu, nüfuzuna, hörmətinə, elminə görə ucalmaqdır. Belinski yazır ki, şair o zaman həqiqi şair olur ki, o çoxluqlardan ayrılır və tənhalığa düşür. Mənim dostum Seyran Səxavətin, yazıcı Seyran Səxavətin bir yaxşı sözü var. O deyir ki, xalq birləşəndə, yazıcı təklənəndə güclü olur. Bu mənada insan nüfuzu artdıqca dünyadan uzaqlaşır. Və bu yerdə daha bir başqa fikrim var bu kitaba düşünüb. Deyirəm ki, balıq suda dahi tənhalıqda yetişir. Tənhalıq olmasın. Yox, tənhalıq. Bu təkcə tək qalmaq deyil. O, Mavana Səhətin jurnalında Cəlim Əməzədə bir şəkil vermişdi, yadınızdadırsa. Məşhur filosof Diogen əlində lampa günəş yığında gedir. Deyirlər ki, sən nə axtarırsan, deyir, adam axtarırım. Böyründə yüzlərlə adam olur, amma sən təksən, tənhasan. Tənhalıq dahi adam üçün, düşünən adam üçün ən böyük xəzinədir. Mən elə bilirəm ki, böyük şəxsiyyətin ən böyük qazancı tənhalıqdır. Və bu tənhalığın əbədiyyətini yaşamaqdır əslində dahil. Onu hər adam bacarır. Bəs söhbət böyük adamdan gedir. Sevgi çox ali hissə, hə? Bax, siz bayaq sevgidən doğan müxtəlif məzmunlu canlı nəğmələr bizə dinlətdirirsiniz, Çınarə xanım. Lakin onun bir qüsuru var, deyir hal-hazırda həm söhbətimiz. Sevgi amma xeyirxalqdır, niyə sevgidə xeyirxalqlıq yoxdur düşüncəsindəsiniz? Biz siz sevgi... Onun həmişə, yox, o həmişə təşəxxüslüdür. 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 Bilirsiniz də, mənim bir şeirimdə belə misra var, verişlərin birində bunu sual verirlər. Mən yazmışam ki, haqsızlıq gözəlin ədalətidir. Amma haqsızlıq və ələqsizlik də elə deyilmi hər yerdə? Amma gözəl haqsızlıq verənlər, gözəl xanım. Bu ədalətdir. Çünki Allah ona o səlahiyyəti verib. Jülənarın gözəl bir sözü var. Deyir ki, Bayzaq pis yazmaya ixtiyarı olan yeganə yazıcıdır. O demir ki, Bayzaq pis yazır. O deyir, Bayzaq nə yazsa, o artıq o elə böyük şeylər yazacaq. O kiçik pis yaza bilməz. İndi burada da sevgidə bir təkəbbür var, bir təşəxxüs var. Ümumiyyətlə, bilirsiniz də, sevən bədbəxtdir, sevilən xoşbəxtdir. Amma sevənin qiyməti daha ucadır. Amma bununla bərabər o bədbəxtdir, həmişə qəm içində yaşayır. Və o qəm ki, Füzuli deyirdi, hə? O qəm ki, o qəm elə insanla birlikdə, anadan doğulanda insanla birlikdə doğulur, də? Müsamətim əlm, sizcə siz öz rəngində görürsünüz? Yox, mən görmək istəyirəm öz rəngində. Amma görmək çətindir. Bilirsiniz də, Rəsul Uzdanın rənglər şeirlər silsiləsi var. Burada bir fikriniz xoşuma gəlmədi, indi qadınlar adından üsyan eləyəcəm. Bilərəm, siz mən deyim onu. Yox, sağdan mən, soldan Çınarə xanım. Buyurun, bəli, yazmışam onu. Qadın sevmək lazımdır, amma ona heç vaxt inanmamaq lazımdır. Yox, daha sərt şey var orada, yazmışam ki, bilirsiniz necədir? Bizim bütün poeziyamızda gözəllər heyvanlara bənzərdir. Ahu gözlüm, ceyran baxışlım. Nə bilim, maral verişdim, pərəngim, şirim. Niyə bəs bu belədir? Niyə bəs bu belədir? Əkçin sizin nümayəndələri necə maraqlıdır? Yox, yox, elə deyil, elə deyil. Bu sözün mənası, tamam başqa fəlsəfi mənası var. Yəni, sizin gördüyünüz, bayaq axı mən dedim, bir var adı təfəkkürün qavradan anlayışlar, bir də var ki, mistik baxımdan anlamam. Elə isə üzr istəyirəm. Yenə istəməzdim bu mövzunu dərinləşdirdim, lazım bilsəniz çıxararsınız. Nizami Gəncəvi, bilirsiniz də dünyada ən pis şey it ölüsüdür də. Bir adama deyir, buna baxı, it ölüsünü oxşuyur. Amma Nizami Gəncəvi ölmüş itin dişləri haqqında onlarla gözəl beyt yazır. Gözəlliyi haqqında. Bilirsiniz,
Səhra xanım, predmet özü maraqsızdır. Ona baxan göz maraqlıdır. Mən bu yaxınlarda dedim, iki dostuma dedim ki, bunlar nə yaxşı oğlanlardır. Deyir, yaxşı biz deyirik, yaxşı bizə baxan gözdür. Əgər məhəbbətlə baxsan, daşın üstündə çiçək bitirərsən. Mən daşa elə şeir yazaram, elə sevgi yazaram, deyərsən, dünyada daşdan yumuşaq heç nə yoxdur. Fikrinizi təqzib elədi, siz eləyirsiniz? Yox, təqzib eləmirəm. Mən yenə də deyirəm, qadın sığal görməlidir, istənilməlidir, sevilməlidir. Aha, onun daha yumuşaq formada deyil orada, var. Orada daha pis, sərt olub da ifadə, orada daha belə cümlə var. Qadınla axşamlar dost kimi, səhərlər düşmən kimi ayrılır.